58 manata internetlə telefonu çəkirlər. İcazə vermirlər ki, bunu aparaq ora. Qaradağ rayonunun Löşbatan qəsəbəsində qəzalı evlərdə yaşayan sakinlər Gilan Holding və Qaradağ rayon icra hakimiyyəti tərəfindən yeni evlərə köçürülüblər. Lakin sakinlər yeni evlərdən narazıdırlar. Belə ki, sakinlər evlərin müqaviləyə uyğun verilmədiyini və keyfiyyətsiz tikinti materialları ilə tikildiyini iddia edirlər. Şirkət və icra hakimiyyəti tərəfindən şikayətlərinə baxılmadığını deyən sakinlər ölkə başçısından kömək istəyirlər. Prezidentin qərarı var ki, 11% artıq verilsin. Amma bizə 11% artıq yox. Yenə deyirəm, gəlmişsiniz. Cilan da orada nümayəndə göndərsin, prezident aparatından da nümayəndə gəlsin, icra hakimiyyətindən də gəlsinlər. Gəlsinlər, obşuluqda çəksinlər kvadratı, obşuluqda koridor çıxmamaq şərtindən, kuna çıxmamaq şərtindən, ayaq yolu çıxmamaq şərtindən, obşuluqda çəksinlər, getsinlər, verdikləri evi də çəksinlər. Çək görsünlər ki, kvadrat uyğundur, yoxsa yox. Biz onu tələb edirik.